Qazax rayonu Qazaxbəyli kəndi ərazisində qətil hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun bildiriyib ki, saat 20-radələrində rayonun polis şöbəsinə rayon sakini 1995-ci il təvəllüdlü Kənan Qəfərovun kəsici alətdən aldığı xəsarətlərdən ölməsi barədə məlumat daxil olub. Dərhal rayon polis şöbəsinin və rayon prokurorluğunun əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. İlkin araşdırmalar zamanı məlum olub ki, rayon sakini Rəşad Məhərrəmov aralarında yaranmış mübahisə zamanı kəsici dəyişici alətlə Kənan Qəfərovun qarın nahiyəsinə bir neçə dəfə zərbə vurmaqla qətli etdirib. Qeyd edək ki, hər iki şəxs qonşu olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən Rəşad Məhərrəmov şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib.